Hər vaxtınız xeyir, problem efirdədir. Məqsədimiz və yolumuz dəyişilməzdir. Sizin bizə ünvanladığınız şikayət məktubları əsasında yola çıxırıq. Məktublarınızın ünvanı bəlli olsa da, bir daha xatırlatmağı özümüzə borc bilirik. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21. Üzləşdiyiniz və işıqlandırılmasını istədiyiniz problemləri bu ünvana göndərərkən, ad soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və ən əsası əlaqə nömrənizi qeyd etməyi unutmayın. Beləliklə başlayırıq. Əvvəlcə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Tərtərin Köçərlər kəndinin sakininin problemə üz tutmaq səbəbi. Lökbatanda şəhid adına yaraşmayan küçə. Növbəti şikayətçimiz Tərtər rayonu Köçərlər kənd sakini Şükür Vəliyevdir. O, vətən müharibəsi iştirakçısıdır. Müharibədən geri qayıdan Şükür rayonda iş tapa bilmir. Bölgədəki əməkdaşlarımız Şükür və onun bu problemindən olduqca narahat atasının şikayətini işıqlandırıb. Tərtər rayonunun Köçərlər kəndindən olan Vəliyevlər ailəsinin səhhətlə bağlı problemi olsa da, onların şikayəti tamam başqa mövzudadır. Ailə övladları Şükür Vəliyevin işsiz olması ilə bağlı şikayətlə verilişimizə müraciət edib. Şükür vətən müharibəsində könüllü kimi çıxış edib. İşsizlik problemləri müharibədən də əvvəl olan şikayətçimiz bununla bağlı müxtəlif yerlərə müraciət etdiyini deyir. Ailənin tək gəlir yeri Şükürün atası, 2-ci qrup Əlil Əliyar Vəliyevin pensiyasıdır. Özüm 3 dəfə əməliyyat olunmuşam. Həm də gefatit B, C, asit xəstəsiyəm. Yoldaşım da xroniki qan təzikidir. Mənim aldığım 259 manat nə öz dərmanlarımı, nə yoldaşımın dərmanlarını, nə ödəyəcək qaz pulumuzu, işıq pulumuzu heç birini ödəmir. Aləmdə problem olduğu üçün öz rayonumda istəyirəm ki, mən iş olsun ki, atamlanama baxa bilim. Bir oğul olduğuma görə evin qazançı adamı mən idim də, qazanç gətirən mən idim bu evə. İndi də hansı tərəfə işə gedirəmsə, kimin qapısı, hansı qapını döyürsənsə deyirlər ki, iş yoxdur. Məni yola verirlər, deyirlər iş yoxdur. Gediş olanda çağıracaq. Bu ailəmiz nəyinə dolanıq? Mən xəstə atama, xəstə anama nəyinə baxım? Mövzu ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Agentliyinə müraciət ünvanladıq. Qurumun mətbuat katibi Əsmər Nəcməddin qızı məsələni araşdırdıqdan sonra bu ailənin artıq bir dəfə özünü məşğulluq proqramına cəlb edildiyini bildirdi. Dövlət Məşğulluq Agentliyi tərəfindən Tərtər rayonu Küçərli kənd sakini Vəliyev Əliyar Hidayətoğlunun müraciəti araşdırılıb. Qeyd edim ki, vətəndaşın 2-ci qrup əlilliyi var və o 259 manat pensiya alır. Vətəndaşın oğlu Vəliyev Şükür Hidayətoğlu hələ 2019-cu ildə agentlik tərəfindən qeydiyyata alınıb, özünü məşğulluq proqramına cəlb edilib və ona öz istəyi, öz seçimi əsasında iri buynuzlu heyvandarlıq sahəsi üzrə aktivlər təqdim edilib. Ailə ilə təkrar əlaqə saxlanıldı. Əliyar Vəliyev və onun oğlu Şükür Vəliyev kəndləri rayon mərkəzindən uzaqda yerləşdiyi üçün elə Küçərli kəndində işlə təmin olunmaq istədiklərini bildiriblər. Məşğulluq mərkəzi tərəfindən ailəyə məlumat verilib ki, vakansiya bankına işə götürənlər tərəfindən həmin kənd üzrə əgər vakansiya təqdim edilən kimi dərhal onlarla əlaqə saxlanılacaq və növbəti dəfə ailənin məşğulluğunun təmin edilməsi üçün tərəfimizdən dəstək tədbirləri göstəriləcək. Bəlkə elə bu sujetdən sonra Tərtərin Köçərlər kəndində də yeni vakansiya yaranacaq və Şükür Vəliyevin işsizlik problemi tezliklə həllini tapacaq. Qaradağ rayonu Lökbatan qəsəbəsi 2-ci massivdə yaşayan şəhid ailəsi problemə üz tutub. Anası şəhid adını daşıyan yaşadığı küçənin bərbad vəziyyətindən şikayətçidir. Sujeti izləyək. Belə danışıq verməyə xəcələt çəkirəm. Mənim uşağımın adına olan küçənin didarına bax, abrına bax. Təhminə xanımın oğlu Azər Baxşiyev 1992-ci ildə 1-ci Qarabağ müharibəsi dövründə şəhid olub. Şəhid olandan sonra yaşadığı küçəyə elə onun adı verilib. Təhminə xanım bildirir ki, oğlunun adını daşıyan küçə pis vəziyyətdədir. Sakinlərin sözlərinə görə küçənin bir hissəsi asfaltlansa da, onların evinin önündən keçən hissəsi hələ də təmir olunmamış qalıb. İllər əvvəl bu küçəyə çəkilmiş yol artıq istifadə müddətini bitirib, yolda iri çalalar yaranıb, avtomobillərin yoldan keçməsi çətinləşib. Kanalizasiya lüklarının ağzı açıq olduğundan, yağış yağanda burdan daşan su evlərin həyətinə və içinə dolur. Yoludakı, əsfaltıdakı icra hakimiyyəti bütün küçələri əsfalt elətdirəndə bura çəkmədilər ki, su düzəlsin. Su da 10 metrə torba çəkiblər oraya və salam dərdə tamam. Qalan hamısı köynə torbalardır, bıraxan bıraxır, uçulan uçulur, dağılan dağılır. Sakinlər bildirir ki, müvafiq qurumlara dəfələrlə müraciət etsələr də heç bir tədbir görülməyib. Məsələ ilə bağlı Qaradağ rayon icra hakimiyyətinə üz tutduq.
Rayon İcra Hakimiyyətinin Lökbatan qəsəbəsi üzrə İnzibati Ərazi Dairəsinin nümayəndəsi İlham Yusifov bildirdi ki, məsələdən xəbərdardırlar. Ötən dövr ərzində Azərbaşıyev küçəsi asfaltlanıb. Təmirə ehtiyacı olan təxminən 200-300 metrlik hissəsinə də yaxın müddətdə asfalt çəkiləcək. O küçənin bir çox hissəsində asfalt çəkilib. Onun qalma səbəbi, aşağı küçənin qalma səbəbi ondan ibarətdir ki, o küçədə su xətlərinin dəyişdirilməsi lazımdır. Bu yaxın müddətdə su idarəsindən danışılıb, həmin küçənin su xətti çəkiləndən sonra həmin küçədə asfalt bu yaxın müddətdə çəkiləcəkdir. İlham Yusifov bildirdi ki, qəsəbə daxili yolların əksəriyyəti dövlət proqramına uyğun olaraq asfaltlanıb. Qalan küçələrdə də asfaltlanma işləri mərhələli şəkildə həyata keçiriləcək. Ümidvarıq ki, yaxın zamanda şəhidimizin adını daşıyan küçənin bu hissəsinə də asfalt çəkiləcək. Savetskidə söküntü layihəsi yekunlaşsa da, həmin söküntü nəticəsində evindən köçən sakinlərin şikayəti qurtarmır. Problem verilişi olaraq sakinlərin parlamentin, Nazirlər Kabinetinin qarşısında toplaşaraq tələblər irəli sürmələri haqqında sujetlər təqdim etmişik. Bu günlərdə həmin narazı sakinlər Yasamal rayonu icra hakimiyyətinin qarşısında da yığışıb istəklərini dilə gətirmişdilər. Əvvəlcə sujeti izləyək, daha sonra məsələni studiyamızın qonağı ilə müzakirə edəcəyik. Yasamal rayonu Sovetski adlanan ərazidə söküntü və əhalinin köçürülməsi prosesi 2014-cü ildə başlayıb, 2020-ci ildə yekunlaşıb. Həmin müddət ərzində ərazidən köçürülən əhaliyə yaşadıqları mənzilin sahəsinə uyğun olaraq pul məbləği ödənilib. Lakin bu prosesdən artıq bir neçə il ötəndən sonra sakinlər etiraz etməyə başlayıblar. Onlar dövlət qurumlarının qarşısında toplanır, şikayətlərini səsləndirirlər. Sakinlərdən bəziləri sahələrinin düzgün hesablanmadığını bildirir, bəziləri isə əlavə kompensasiya almaq istəyir. Belə aksiyalardan biri də martın 9-da Yasamal rayon icra hakimiyyətinin qarşısında baş tutdu. Etiraz edən sakinlərin qarşısına şəxsən icra başçısı Ərşad Həsənov çıxdı. O, vəziyyətdən xəbərdar olduğunu, şikayətçilərin təmsilçiləri ilə görüş keçirildiyini bildirdi. Onsuz da sizin qrup şəkildə adminləriniz düzdür. Yəni, burada soyuqda dayanmağın mənası yoxdur. Pandemiya qaydalarına riayət edir. Açıqlamanı bizim görüşümüzün nəticəsi əsasında sizə veriləcək. Və sizdə hər birinizdə qruplar yaradılır. Hər bir qrupda da bilirəm, məlumatım var, müəyyən qədər insanlar var. Həmin qrupların adminləri buradadırlar. Görüşümüz ola bilər ki, bir saat, saat yarım çəksin. Yəni görürsünüz, nəticə itibarilə biz qəbul edirik. Bir yerdə görüşəcəyik, sizə sonra nəticələri, qrupun adminləri deyəcək. Mən həmişə qarşınıza çıxmışam, həmişə sizi dinləmişəm. Mən elə sizə də etibar eləyirik. Allah hamınızdan razı olsun. Ona görə də icazə verin. İcazə verin. Çox pis vəziyyətdə. Bu məsələni orada olan sizin nümayəndənizlə müzakirə eləyin. Nəticə itibarilə bir-birimizə hörmət eləyin. Ümid edirik, çox tezliklə sakinlərin bütün narazılıqlarına son qoyulacaq və bu mövzu da Sovetskinin özü kimi tarixə qovuşacaq. Studiyamızın qonağı Yasamal rayon icra hakimiyyətinin hüquq şöbəsinin müdiri Ramin İsrafilovdur. Ramin müəllim, 2014-cü ildən bu proses davam edir. Zəhmət olmasa qısaca bir tarixi ekskurs edərdik. Necə başlayıb, nə vaxt davam edib, necə sonuclanıb? Bildiyiniz kimi, Bakı şəhərində abadlıq-quruculuq işlərinin və yol nəqliyyat infrastruktur layihələrinin icra edilməsi məqsədi ilə Yasamal rayonu Sovetski adlanan ərazisində torpaqların dövlət ehtiyacları üçün alınması haqqında Azərbaycan Respublikasının qanununa və Nazirlər Kabinetinin qərarına əsasən dövlət ehtiyacları üçün satın alınmışdı. 2014-cü ildən bu layihənin icrasına başlanılmışdır və 2020-ci ilin əvvəlində artıq Nazirlər Kabinetinin 572 nömrəli 29 dekabr 2018-ci il tarixli qərarı artıq yekunlaşmışdır. Yalnız burada 13 ünvanla bağlı razılıq əldə olunmadığından hazırda həmin 13 ünvanla bağlı mübahisə məhkəmə icraatındadır. Bu proses Yasamal rayon icra hakimiyyəti tərəfindən təşkil olunmuş komissiya vasitəsilə həyata keçirilmişdir. İlk öncə qanunvericiliyin tələbinə uyğun olaraq satın alınması nəzərdə tutulmuş ünvan sahiblərinə əvvəlcədən bildirişlər göndərilmiş. Sonra isə həmin satın alınması nəzərdə tutulan
ərazidə müxtəlif yaşayış məhəllələrində konkret rayon icra hakimiyyətindən ibarət yaradılmış komissiya tərəfindən ictimai iclaslar keçirilmiş, dövlət ehtiyacları üçün satın almanın mahiyyəti izah olunmuş, satın almanın torpaqların dövlət ehtiyacları üçün alması haqqında qanunda göstərilən bütün tələblərinə riayət olunmaqla həyata keçiriləcəyi, eyni zamanda və gələcəkdə də sakinlərin bununla bağlı hər hansı bir formada müraciəti olarsa, bu müraciətlə bağlı bütün prosedur qaydalar sakinlərə izah olunmuşdur. Və bundan sonra satın alınma prosesi başlanılmış. Sakinlər fərdi qaydada, hər bir ünvan üzrə fərdi qaydada mənzilin sahibi, mülkiyyətçisi qəbul olunmuş. Onun yaşayış sahəsi, deməli, əsas köməkçi, digər yardımçı sahələr ölçülmüş və ona həmin sahələr üzrə ayrı-ayrılıqda, eyni zamanda sonda isə yekun olaraq ödəniləcək kompensasiya məbləği təklif olunmuşdur. Bu kompensasiya məbləği ilə mülkiyyətçi razılaşdıqda, o komissiyada ilkin olaraq razılaşma protokolunu imzalamış. Bundan sonra müvafiq notariat kontoruna alqı-satqı əməliyyatını həyata keçirmək üçün getmişdir. Notariat kontorunda da alqı-satqı, notariat haqqında Azərbaycan Respublikasının qanununa və notariat haqqında təlimata uyğun olaraq təşkil olunmuş. Deməli, bildiyiniz kimi, komissiyada razılaşdırılıb qəbul etdiyi məbləğ, alqı-satqı müqaviləsində həmin məbləğ qeyd olunmaqla alqı-satqının notariat kontoru tərəfindən təsdiq olunur və ona bildiriş notariat kontoru tərəfindən təqdim olunur. Vətəndaş isə ona ödəniləcək kompensasiyanı müvafiq bankdan, onun adına olan hesabdan götürmüşdür. Və bununla 2014-cü ildən başlayan proses, deməli, 2020-ci ilin dediyim kimi, əvvəllərinə kimi bu proses yekunlaşdı. Bildiyiniz kimi, 2018 və 2019-cu illərdə sonuncu Nazirlər Kabinetinin qeyd etdiyim qərar əsasında 2010 ünvan üzrə dövlət ehtiyacları üçün satılanma prosesi 2018-də başladı. 19-da artıq demək olar ki, yekunlaşmışdı. Dediyim kimi, 2020-də yalnız bir neçə, 2020-ci ilin əvvəllərində bu proses yekunlaşdı. 6-7 il öncə köçmüş insanlar, bəli, kompensasiyasını həmin vaxt əldə etmiş insanlar indi nədən narazıdırlar? Onu qeyd etmək istəyirəm ki, 2018 və 19-cu illərdə Bakı şəhərində mənzil bazarında müəyyən qədər qiymət artımı olduğuna görə 2018 və 19-cu illərdə yaşayış sahələri dövlət ehtiyacları üçün satın alınmış sakinlərə əlavə olaraq maddi yardım ödənildi. Bu maddi yardımın ödənilməsində də məqsəd təbii ki, onların ev almayan, yəni yaşayış sahəsi almayan sakinlərə həm köməklik göstərmək, eyni zamanda yaşayış sahəsi alıb təmir edə bilməyən sakinlərə yardım etmək məqsədi daşıyırdı. Və bu məsələdə bildiyiniz kimi 2019-cu ilin sonunda dekabr ayında başladı. 2020-ci ilin yanvarın sonunda maddi yardımın ödənilməsi artıq sonlandırıldı. 2014 və 2017-ci ildə köçürülən sakinlər isə onların da tələbi ondan ibarətdir ki, bizə də 18 və 19-da köçürülən sakinlər olduğu kimi bizə də əlavə maddi yardım verin. Lakin biz isə, yəni Yasamal rayon icra hakimiyyəti tərəfindən dəfələrlə həmin sakinlər qəbul edilmiş. Eyni zamanda onlar həm şifahi, həm yazılı müraciətlərində də onlara bildirilmişdir ki, 2014 və 2017-ci ildə Bakı şəhərindəki mənzil bazarında elə bir qiymət artımı olmayıb. Yəni, qiymətlər stabil olub. Ona görə də həmin dövr üçün əlavə maddi yardımın ödənilməsi nəzərdə tutulmur. Lakin, təbii ki, bunlar da bu fikirlə razılaşmayanda, eyni zamanda biz tövsiyə də etdik ki, hər bir vətəndaş kimi sizin də məhkəməyə müraciət etmək konstitusion hüququnuzdur. Bununla bağlı siz də məhkəməyə müraciət edə bilərsiniz.
Bildiyim kadar hazırda məhkəmədə olan işler var. Məhkəmədə olan işler, bəli, 2018 və 19-cu illərdəki köçürmələrdə 13 ünvan sahibi Yasama Rayoncu Hakimiyyəti ilə razılaşmadı. Rayoncu Hakimiyyətinin təklif etdiyi məbləğlə razılaşmadığına görə qanunvericinin tələblərinə uyğun olaraq bəli, ona görə iş məhkəməyə müraciət olundu. Buna görə hazırda iş məhkəmə icraatındadır və həmin 13 ünvan üzrə olan sakinlər də öz hal-hazırda evlərində yaşayırlar. Yalnız məhkəmə qərarı qanunlu qüvvəyə mindikdən sonra məhkəmə qərarı icra olunacaqdır. Bəs hazırda tövsiyə etdiyiniz sakinlərdən məhkəməyə müraciət edən olub? Xeyr. Biz tövsiyə etdik, lakin dəfələrlə də etmişik, lakin onlar məhkəməyə müraciət etmək istəmirlər. Təşəkkür edirəm Ramin müəllim, minnətdaram. Sağ olun. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.